Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. Sənədi kupçadır. Evin və torpağın ətrafı da yaşayışdır. İstilik sistemi də kombidir. Kombisi də quraşdırılıb. Sağ tərəfdən evin arxa hissəsinə, sol tərəfdən də zirzəmi hissəsinə keçid mümkündür. Həyətdə ağac və gül əkmək üçün yer də saxlanılıb. Yerləşmə yeri Sabunçu rayon Maçdağı qəsəbəsi Salalan yaşayış massividir. David marketə və mərkəzi yola da yaxın məsafədədir. Dəhliz hissəsi, döşəməsi laminatdır. Wi-Fi-nə qədər quraşdırılıb. Kombinin aksesuarları. Sağ tərəfdə qonaq otağı. Bir yataq otağı. İkinci otaq. Solda üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə aksesuarları da quraşdırılıb hazırdır. Və girişdə sol tərəfdə isə mətbəx hissəsi, mətbəx pəncərəsi də həyətə baxır. Şəbəkə pəncərədir. Evin qiyməti 99 min manat, sənəd kupçadır. Yerləşmə yeri Sabunçu rayon Maçdağı qəsəbəsi Savalan yaşayış massividir. Qiymət 99 min manat. Əlaqə nömrəmiz də səhifədə qeyd olunub. Kimə ehtiyac olarsa əlaqə saxlaya bilər. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.